Abratla Rusların sözü olmasın geriye fırlanırdı. Arzu Aslan, Arzu Aslan, Arzu Aslan. O kadar bu sözü dedim ki valla beynim çatlıyordu. Sizde bugün rutin oydu. Her gününüz uğurlu olsun. Değerli senetkarımız, Respublikamızın emektar artisti, Akademik Milli Dram Tiyatro'nun aktrisası Sevinç Aliyeva. Filosofumuz, alimimiz, gözelimiz, sosyologumuz, Kifayet Hanım Cemil kızı. Şairimiz, içtimai xadimimiz, değerlimiz, əzizimiz Kemalettin Qədim. Hüquqşünasımız, gözəller gözəli Zülfiyə Bayramova. Aslan və Arzunun münasibəti bir mənalı qarşılanmadı. Verilişdə böyük gərginlik yaşandı. Aslanın atasının dedikləri aləmi bir-birinə qatdı. Bəziləri bu məsələdə ceyranı qınadılar. İndi hər kəs qurban kişinin xeyir duasını gözləyir. Atadan hansı cavab gələcək? Birazdan. Verilişin sonunda gələn xanım o Davuda görə studiyaya çıxdı. Tanışlıq baş tutacaqmı? Bu qadın Davudun ürəyinə yol tapa biləcəkmi? Birazdan. Deməli, mən səhv eləmirəmsə, ya Dəli Kürfündə, hansı filmdəydi o? Anama deyin, atları nəbi, qaçaq nəbidəydi deyəsən. Atları yəhərləyin, qaçaq nəbidəydi. Yenilməz batalyon. Yo, atlar yer. qaçaq nəbidə. Qaçaq nəbidə. Orada deyirdi, anama deyin, burada deyir, atama deyin. Aslanı gələr, Bərdəyə gedər. Anama deyin, balası gələr, dağlar dənər. Rəhmətli Musayev, sənətkarımız. Gözləri Mənə maraqlıdır, sizə bir sual verəcəm. Bir, hamı buna cavab verə bilər. Sizcə Münəvvər xanım burada ailə qura biləcəkmi? Mikrofon. Hüseyin. Yox, niyə? Bir cümlə ilə. Bir canını alırım ha. Niyə? Məncə alınmaz. Alınmayacaq. Zəfər, niyə? Zorman, məncə alınmayacaq. Niyə? Çünki gələn taliblərin hamısı pis qarşılayır, pis yola salır. Agresiv yola salır. Münəvvər xanımda bir mikrofon qalsın ki, cavab vermək istəsə cavab da versin. Buyurun. Cavab Bu verəcək. hələ mənim yaşıma çatmayıb ki, mən üçün də Mən sizin yaşınızda çatmayacam, vaxt demişdim o günlərin. Sizin yaşda çatanda Elə olacaq. demə, elə demə. Özünə niyə elə Burada şey cavab nə sonra Yox, veririk. özünə elə şey arzulama əzizim. Sən ondan da çox yaşa, gözəl yaşa, nəvələrin olsun, balaların olsun, nəticələrin olsun, Elə hər şeyin insanlar olsun. qoysa yaşayacağım valla. Hə? Elə insanlar qoysa biz rahat yaşayacağıq. O özün savadlı sayır, amma savadlı deyil. Çox savadlı deyil, nə bilim, balacaların fikri mənim üçün önəmlidir. Gerək sən nə leksiya öyrənəydin? Amma Münəvvər xanım sizə bir söz deyim ki, savadlı ola bilərsən, amma ağıllı ola bilmərsiniz. Ağlım da en qədəridir, sən mənim nəvəm yaşdasan, otur yerin. Onda nə bəzi yaşdayamsa mənə ağıl verin. Ağlığı ged, anan gildə, atandan. Mənə anam da, atam da ağıl verir. Mən səndən nə heç bir olar? tərbiyə Tamam görmürəm. Zəfər, mən söz Nə soruşdum. bildim? Niyəsini soruşdum. Dedin ki, Niyəsini də hamını dedim. agresiv qarşılayır, Bəli. agresiv yola salır. Famil, Məni Ayda xanımdan soruşun da, elələri nə niyə? Məncə yox. Ayda Yox, xanım, xəssiyyəti müəllimə. çox yaxşı. xəsiyyəti tündür. Davud, Birinci bütün Azərbaycan millətini salamlayıram, bu efirə baxanları salamlayıram. aha. Bilirsən, Münəvvər xanım tək tənha adamdır. Aksaq bilsək qadındır. Ona hörmət eləyək. O üzr istəyirəm, o yaşda deyil ki, indi biz onun yaşına çatacağıq, çatmayacağıq, bilmirəm. Amma hörmət eləyirəm mən. Mən elə bil onun oğluyam. Yəni qardaşıyam, balasıyam, yəni bir insanam. Mən Azərbaycan Azərbaycanlıdır. O bunların heç birisini qəbul eləmir. Ağ bir çək, oğlumdur falan. Bunların heç birisini qəbul Mən eləmir. mənim 80 yaşım yoxdur ki, sən mənim oğlum yaşda olasan. Əgər ona üzr istəyirəm, ağıl vermək, özünün ağlı varsa da ağıllı olacaq. Yoxsa da xeyri yox. Nə
Sen başka cüre başlamıştın. Fikir Əziz göre. Zaur, Mən yenə hörmət eləyirəm. Allaha and olsun, hamısına hörmət eləyirəm. Əziz Zaur, əvvəla mən ekspertləri salamlayıram, millətimizi salamlayıram. Səni çox istəyirəm, millətimi çox istəyirəm. Mən bugün kredit köçürməyə getmişəm. Çilik elədilər, dedim gəl gedək kanala. Yəni qardaşı üçün. Sonra gəldim, biri şəkil çəkdi, dedi kaş mən da sizi orada yox, çöldə tanıyaydım. Mən sizə elçi çıxardım. Elə bugün neçə şəkil çəkdirilib. Elə çöldə çıxmışdı, çöldə çıxardı. Sonra gələrdiniz Hə, də bura. dedim belə. Hətta onu da dedilər ki, qız zəng elədi, atası efirə çıxmaq istəməyib. Neysə də. Ayda xanım, siz Mən Cəminəvər demək xanım. istəyirəm ki, mən bizim zonaya Quba, Xaçmaz, Şabran və Bakı, ümumiyyətlə Bakıda yaşayan insanlara arzu edərdim ki, aprelin axırınacan mənə talib çıxsınlar. Aprelin sonunda mən daha verişi tərk etmək istəyirəm. Aprelin sonunda. Bu qədər. Bu nədir? Yaz kampaniyasıdır. Yox, artıq bu 4 ayda mən uşaq qocaldım bu. Evrolüksdə olur, aprel ayının 30-una qədər endirimlərdir. Əzim Zaur, Yəni- mən qocalmazdım. Artıq bu 4 ayda mən biraz da qocaldım burada. Hətta. Vallahi, Niyə ürəyim qocaldınız qocaldı. ki? Niyə qocalırsınız ki? Populyarlaşıbsan, tanıyırlar. Yolda da heç elçi düşürsən, nə istəmirəm? Bax, pulsuz ayağınız əməliyyat olundu. Neçə aydır pulsuz burada qalırsınız. Yeyirsiniz, içirsiniz, yeriniz, şəraitiniz, hər şeyiniz, xərciniz çıxmır. Transport sizi aparır, gətirir. Və bütün bu kimi üstünlüklərin hamısını sadalaya bilərəm. Bu yarımı sizi niyə tapmadım qocalsın? da, yarımın yarısını tapmadım. Darxıram. Mikrofonu zəhmət olmasa. Ayda mikrofonu da bu da verək zəhmət olmasa. Gəl, nə qədər insanlar gəlir buna. Çox gəlib. Bunun hamısının birinin gözü saçdı, birinin qıçası topaldı, birinin belə əyridir, birinin saçı yoxdur, biri siqaret çəkir, biri araq içir. Qurban olumsa, insan bir özünə baxsın, qarşıdakına deyir. Mən özümə uyğun istəyirəm də. Mən demirəm ki, Zakaz olsun, verək illas görək. olsun ki. Xeyr. Hardan gəlir də Mən zakaz verək, təhsilli pasılkan istəyirəm, azından özümə uyğun yollasınlar. istəyirəm. Zahir bəy, mən özümə uyğun insan istəyirəm. Bu nə pisdir? Vidi xoşuma gəlsin, boyu xoşuma gəlsin, təhsili. Heç olmasa texnikum səviyyəsində. Mən demirəm cipi olsun, villası olsun. Mən deyirəm heç olmasa texnikum səviyyəsində səviyyəsi olsun ki, mən bu insanla bir otaqda tək olanda mən bilim ki, nədən danışırıq? Nədən danışırıq? İntellektual səviyyədir. Xeyr, kitabdan, qəzetdən, mən indi də kitab, qəzet oxuyuram. Sağ ol, İndi də. Zaur müəllim. Bəli. Məncə nə istədiyini bu insan bilmir. Nə istədiyini bilmirmi? Mən çox gözəl bilirəm, hər şey gözəl bilirəm, mən nə istəyirəm. Mən təhsili istəyirəm, bir otaqda tək qalanda mən bilim ki, biz qol-qola girib hara gedəcəyik, qonaq gedəcəyik, gəzməyə gedəcəyik, və belə. Mən belə insan istəyirəm. Vəssalam. Xoş gəldiniz. Biləcəm sizlərin acılığına. Respublikamızın əməkdar artisti, Akademik Milli Dram Teatrının dəyərli aktrisası, gözəl sənətkarımız Mehriban xanları var. Çox sağ ol. Mən əvvəlcə bunu qeyd edeyim ki, Davud, siz gəlin bura zəhmət olmasın. icazə verin, mən deyim. Tamam. Ekspert danışır, qulaq as. Nə var? Özünü reklam eləməyə gəlməmişsən bura, danışıqla fikir ver. Mən heç bir kanala getmirəm, bura gəlmişəm. Mən sənə deyirəm, özünə hörmət elə, ayıbdır. Yaşlı başına hörmət elə. Zəfər, sakit olun, Zəfər. Lütfən, sakit olun. İcazə versin ekspert. Nə var xanım, siz axı gənclərə bir örnək olmalısınız. Düşüncələriniz, fikirləriniz. Onun sizdən bir aqressiyası qalıbdı. O vaxt ki, sizə ona qarşı. Biz hörmətlə, biz Zəfər, Özün başqa kanallarda 3 ay olmusan, oradan qayıtmısan. Ağzımı açdırma mənim. Ayıbdır. Dediyin sözdən utan, ayıbdır. Zəfər, Vallahi Zəfər, ayıbdır. Zəfər, sakit olun. Lütfən, Zəfər, Zəfər. Lütfən, sakit olun. Xahiş edirəm. Mehriban xanım eşidək. Əvvəla hər birinizi salamlayıram. Bizi izləyənləri də salamlayıram. Mən bizim dəyərli, çox dəyərli rejissorumuz və bizim teatrımızın direktoru Azərpaşa Neymətov rəhmətə getdi. Allah onun o bir dünyasını versin. Sadəcə Zaur, mənə bilirsiniz nə acıq gəlir. Bəzi insanların, dırnaq arası insanlar var ki, ağızlarına gələni yazırlar. İstəyir aksiyonlar olsun, istəyir sənət camiyyəsində olsun. Yəni nə istəyirlər yazırlar. Mən o insanlara demək istəyirəm ki, əzizlərim, bu Ramazan ayında, bu orucluq ayında, Qədir gecəsində ölmək, qoy elə bizlərə də nəsib olsun.
yataqda yatmadan, xəstələnmədən belə gözəl ölüm hər kəsə qismət olsun. Allah qəni-qəni ölənlərə də rəhmət eləsin, bizim Azərpaşa Neymətova da Allah rəhmət eləsin. Belə, amma mən sizi gəldim, belə biraz əhval-ruhiyyə gəl, amma sizin bu vuruşmalarınız, axı mən o günü dedim. Mən o günü dedim ki, bir-birinizə dəyər verin. Çünki sizi milyonlarla insan izləyir. Siz bura gəlmişsiniz, biriniz xanım istəyirsiniz, biriniz bəy istəyirsiniz. Sizə efirdən baxan deyəcək, axı bugün özündən böyük, həm onun qüsurları ola bilər. Onun çox qüsurları ola bilər. Əgər siz özünüzdən böyüyə belə qiymət verirsə və belə cavab verirsə, görəsən efirdən baxan sizə talib çıxarmı? Sabah deyəcək gəlib mənim valideynimə də, anama da, atama da və ya bacıma, qardaşıma belə bir münasibət göstərəcək. Mən şəxsən bu fikirlə razı deyiləm. Razı deyiləm. Niyə razı deyiləm? Niyə? Onlar mən deyim. Niyə? Mən ona görə razı deyiləm ki, əslində bunların özlərinin əsl siması nədirsə, biz onu göstərməliyik ki, ona talib çıxanlar bilsin kim üçün gedirlər. Yoxsa bugün mən maskalanım kiməsə hörmətlə efir xatirinə edim və efir bitəndən sonra mən yenə də elə o ağacı alım əlimə olum əvvəlki adam, o maskalanmaqdır. Məncə elə öz sifətlərini görünməsi. Mənə görə Lizaur sən yox, o qədər yaşlı, o uşaq məsələsi, o lap körpədir. O özünü körpə deyirəm, mən körpə xarakterini Zəfərin belə körpə deyəndə deməmiz. Axır 25-30 neçə yaşın var sənin? 30 yaşın var. Yaşım 30 yaşdan da çoxdur. 23 yaşım var, amma ağlım 30-35 yaşında. 23 yaşın var da. 23 yaşın var, 30 yaşın deyil ki. Sən məzun uşaqsan. 30 yaşım olanda nə olacaq? Sən məzun uşaqsan. Başa uşaq deyirəm, xeyr. Uşaq 15, 14, 13 yaşında olur. Sən bizim üçün uşaqsan. Indi uşaq oldu. Bizim üçün uşaqsan. Evladımız yaşlısan. Mənim evladım səndən böyükdür. Mehriban xanım, mən sizin sözlə söz gətirmək istəyirəm ki, deyirsiniz ki, böyüyə hörmət etmək məcburiyyətindəsən. Bəli, məcburiyyətindəsən. Xeyr, məcburiyyətindəsən, bəli. Böyük özünə hörmət etməli ki, mən də böyüyə hörmət edim. Xeyr. Biz böyükdən örnək alıb, böyük sən bayra çıxıb ona deyə bilərsən sözü. Başa düşdün mü? Onda nə səmimiyyət oldu? Yəni ha çöldə dedi eyni səmimiyyət olur. Ha burada dedi eyni şey olur. Bu bir. Mehriban, mən sizə bir şey deyim, əzizim. Baxın. Mən bunu bugün o insan elə danışırsa, mən bugün onun fikrini götürəndə, o da bizlərlə danışır. Mən heç kəsə icazə vermirəm. Heç bir ekspertə elə sizin kimi bizim kimi insanlar deyə onu bu səviyyəyə gətirib çıxartmışıq. Ona niyə onu qolyan verir ki? Mən sənə deyirəm ki, ağzını siz mən hesə deyə bilmərsiniz. Mən də deyirəm ki, mən də sənə deyirəm ki, sən ağzını danışığın bil. Mən bu danışığım budur. Mən deyirəm onu hörmət eləmirəm. Şəxsən mən sənə deyirəm. Mən bu danışığım budur. Zəfər. Mən də deyirəm Mehriban məsafə səsin kəs. Sən ixtiyar verməmişsən burada. Siz mənə ixtiyar verə bilmərsiniz. Səsin kəs. Mənə ixtiyar verə bilmərsiniz. Zəfər, mikrofonu al. Səsin kəs. Mənim danışığım budur, tonu da. Qələt eləyirsən sən belə danışsan insanlara. Bildim. Sənə danışığınıza fikir ver. Sənə deyim. Baxın, indi gəlin belə danışaq da. Gəlin belə danışaq da. Zaur, sən bunlar böyük kimi insanlara əgər icazə versənsə bizim üçün belə danışma, onda biz gəlməyək verilişə. Ekspert kimi gəlməyək, xahiş elə. Belə insanlarla ölçü götürün, xahiş elə. Mən onda gəlib belə insanlarla... Bir saniyə, Mehriban xanım, mən sizə bir şey söyləmək istəyirəm. Mehriban xanım, mən sizə... Kimdir, nəçidir? Kimdir, insandır bu bir. İkinci İnşallah heç bir talibdə gəlməz. Aydındır. Mehriban xanım, baxın, biz... Mehriban. Zəfər, yaxşı, tamam, yekunlaşdıraq söhbəti. Necə? Əvvəla, biz özümüz, mən heç kimin tərəfindən danışmaq istəmirəm. Mən bilirsiniz ki, həmişə obyektiv baxıram bütün məsələlərə. Əvvəla, elə bir yer qoymaq lazımdır ki, siz ekspert də olanda, iştirakçı da olanda, siz bilməlisiniz ki, siz kimə söz deyirsiniz və ondan nə cavab ala bilərsiniz. Kimə nə deyirsiniz və ondan hansı cavabı almaq imkanı var. Ekspert olanda nə olar ki, ekspert
insandır. Ekspert özəl olaraq kimdənsə bir status olaraq yüksəkdə, insanlıq baxımından yüksəkdə olmalı deyil ki. Hamımız insanıq. Ekspert odur ki, fikrini bildirir, amma aqressiv olmur və olmamalıdır da. Yəni, əgər bura mənə hörmət olaraq mehriban gəlibsə, mən də hörmət qoyuram bu insana, amma o bu hərəkət etməməlidir. Çünki ən azı uşağım yerində deyirsənsə, övladım yaşında deyirsənsə, məhz belə münasibət olmamalıdır. Belə münasibət olmamalıdır. Ən azı biz elə münasibət göstərə bilərik ki, Zəfər atdığı adından utana bilər və özü qayıdıb üzrxahlıq eləyə bilər. Zaur müəllim, sizə bir söz deyim. Qurban olum sizə, mən nə dedim ki, fikir bildirdim, yəni dedim ki, o özünü hörmət eləsin, mən də ona hörmət eləyim. Burada nə var ki? Aydındır, siz heç Mehriban xanıma aqressiv etmə demədi axı. Yox, Siz artıq əsi çox danışdınız ona görə. Əvvəla bu etir, Qurban olum sizə, dedim ki, mən böyüyə qarşıyam sözümü dedim. Mən sizə bir şey deyim, Məcburiyyət qarşısında deyil ki. Zəfər efir etikasına sığmayan artıq əski heç bir kəlmə işlətmədi ki, o efirdə deyilməsin. Rica edirəm, biraz da obyektiv olaq. Zaur müəllim. Bizimle sen. Biz davam edirik və özümüz öz aramızda məsələni aydınlaşdırdıq. Zəfər də Mehriban xanımdan üzrxahlığını elədi və Mehriban xanımdan da aydınlaşdırdılar. Hər halda böyük insanlarıq aramızda, elə deyil. Göstərdim mən az. Təşəkkür eləyirəm. Elə ona görə də Mehriban xanım təkrar və bəzi şeylər də anlatdı. Mehriban xanım da anladı ki, söhbət nədən qaynaqlanıbdı. Ona görə də bugün buradasınız. Siz bizim üçün dəyərlisiniz. Hamınız dəyərlisiniz. Mənim üçün, yenə deyirəm, mənim üçün insan faktoru var. İnsan. Onun mövqeyi nə olmasından asılı olmayaraq. O vəzifədə də işləyə bilər, ekspert də ola bilər, sadə bir vətəndaş da ola bilər, fəhlədə ola bilər, hansı sahədə işləyə bilər, fərqi yoxdur. İnsan faktoru. Bu önəmlidir. Təşəkkürümü bildirirəm və Davud. Və Davud üçün gələn xanım. Dəvət edəkmi gəlsin? Dünəndən gizlətmişdik xanımı, bugün dəvət eləyəcəyik gəlsin. Zəhmət olmasa. Gəlin, xoş gəldiniz.
Qəribədir ki, Aslanın da gözündə suallar var. Ceyran xanımın gözündə ümumiyyətlə heç nə yoxdur hal-hazırda. Mən heç bir... Ceyran xanım elə bil bitib. Bir şey deyim, Ceyran xanım Mənə bir nə istəyir? Ümumiyyətlə, xanım, siz çox bura gələndə tamam başqa cür idiniz. İndi isə tamam elə bil ki, süskünsüz, elə bil həyatdan küsmüsüz. Nə oldu Hə, bir birdən-birə? qəribə küskünlük var Simanda. Çox, həqiqətən də. Hə, Elə bir bil baksana yorulub, götürürsən. Zaur, hə? Elə bil ki, mübarizə aparmaqdan Ceyranın yorulub. çıxmasında. Düzdürmü xanım? Bəli. Hamınızı salamlayıram Zaur müəllim. Başda siz olmaqla bizimlə sən verilişinə bütün baxanları, hörmətli və gözəl ekspertlərimizi hamınızı salamlayıram. Buradakı tamaşaçılarımızı, hər yerdən bizə baxanların hamısına hörmətlə salamlayıram. Sevinç xanım, həqiqətən də çox elə bilirəm ki, dağlar, daşlar uçub qalmışam altında. Yəni belə bir Allah vəziyyətdəyəm. eləməsin, sadəcə Çox olaraq... yorulmuşam. Həyatda o qədər, yəni kəsə deyim ki, yəni həqiqətən dediyinizi dəstəkləyirəm. Çox yorğunam. Həm də elə daha da doğrusu elə qurğuladınız. Təşəkkür edirəm sualınıza görə. Hamıdan küskünəm. Təmiz sözü. Hamıdan küskünəm bu dəqiqə. Niyə? Hamı deyəndə, Küskünəm. hamı. Hamı deyəndə kim nəzərə? Hamı deyəndə əsas kimdir? Burada Yox, bizə xeyr, aid Qabanı. deyil də. Xeyr. Yəni o baxıb mənə Əks tərəf. qınağa tutanlar onlardan öncə yorulmuşam. Bax, mən dünənləri Təmiz baxırdım. yorulmuşam. Nəyə mən... Səndə yorğunluqdan çox, Təhlükə var. bilirsiniz nəyə bənzəyir? Sizdə yorğunluqdan çox məğlubiyyətə bənzəyir. Məğlubiyyət. Yəni, biri var adam yorulur. Məsələn, hiss edirsən ki, mən də yoruluram. Amma mən məğlubiyyət qəbul Xeyr, etmirəm. heç vaxt məğlub olmayacağım. Heç vaxt. Özlə dünənləri mən Heç baxdım. Ceyran xanım, Bəli. hamımızın evdə çox bir istifadə elədiyimiz belə bir strategiya var. Özümüzü pis eləməməkdən ötürü kişini qızışdırırıq, veririk qabağa. Aha. Ona biz qaydacağıq, xahiş edirəm. Gəlin Ceyran deyirəm, Raşel üçün zəng etmişsiniz. Bu da qızışdırıb, şunu verin. Siz nənəm? Adınız nədir? Səbuhi. Türk ləhcəsi ilə danışdın. Türkiyədə mi yaşayırsan yoxsa? Dilim döndü. Burada yaşayıram, mən Türkiyədə yaşayıram. Nə işlə məşğulsan? Çoxdandır burada yaşayıram. Şəxsi biznesim var. Ticarət. Nədir şəxsi biznesdə? Biz də bilək də. Hə? Ticarət. Nə ticarəti? Nə satırsan? Nə alırsan? Mağaza, paltar. Paltarlar. Hansı tərəfdədir? Şəhərdə? Ağsarayda. Ağsarayda. Laləli tərəfdə. Hə. Qumqapıda dükanımız var, Laləlinin bu tarafında. Aha, dükanınız var. Siz Azərbaycana gəlib gedirsinizmi? 6 ildir yox, gəlib getmirəm. Bəs necə olacaq o zaman? Raşel burada, siz orada. Valla, necə deyim? Olursa, ben gelirim. Yani bu iş olursa özüm gelirim. Yenə də istəyərdim ki, Raşel danışsın sizlə. Salam. Belə danışa bilərəm. Salam, necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Siz necəsiniz? Tamam. Neçə yaşınız var? Özünüz haqqında belə qısa məlumat verə bilərsiniz, zəhmət olmasa xahiş eləsəm. 35 yaşım var. Türkiye'de yaşayıram, İstanbul'da. Aha. Daha əvvəl evli olmusunuz? Yox. Nəcəb evlənmək istəməmisiniz bəs daha əvvəl? Dondu. Nə oldu? Donur. Nə tər sual verdinizsə gədə dondu orada. Daha əvvəl nəcəb evlənmək istəməmisiniz bəs? Azərbaycanda da olmuşam, Rusiyada olmuşam, burada olmuşam. Yəni yəqin ki Düşünürəm ki, iş səyahətləriniz çox olduğu üçün ona görə biraz evlənmək problemi, okey. Boş vaxtlarınızda nə etməyi sevirsiniz məsəl üçün? Boş vaxtlarımda futbola gedirəm, futbola baxıram. Hansı takımı tutursunuz Türk takımlarından? Fenerbahçe. Mən də Fenerbahçeliyəm. Bu qəşəng bir şeydir. İki Fenerbahçalı.
Dün baktım Fenerbahçe maçına. Yo, Ali Koç gələndən sonra çıxıb baxmıram. Əvvəlki kimi deyil məncə. Hələ ən son Vebo və Musasov çıxandan sonra vəbşə baxmıram, həvəsim yoxdur. İnşallah əgər alınsa, mən sizdən hal-hazırda gördüyüm qədərlə çox xoş aura alıram. Çox istəyirəm sizi tanımağı daha yaxşı. Bura nə vaxt gəlməyi düşünürsünüz? İşinizdə hər hansısa bir problem yaranacaq, bura gəlməyinizə necə? Gəlsəm ən azı bir aya gələ bilirim. Çünki bu aralar təkim, ortağım da yox burada. Anladım. Ancaq bir aydan sonra gələ bilirim. Bəs bu bir ay içərisində mən durum sizi mi gözləyim, ya başqa zənglər də mi qəbul edeyim? Bu da var. İşte bir ay birbirimizi tanısıq, ondan sonra tam qərar veririz bir ay içində. Heç elə şey olmur. Heç özünü göstərmək istəyir mi? Dinə məni tanımazsın, hamıya göstər özünü. Özünüzü göstərmək istəyirsiniz, burada ya necə? Yox, lütfən. Çünki bir iki dəfə də böyle şey danışıram, özüm də utanıram. Niyə burada utanılacaq nə var yəni? Bu normal bir haldır. Yox, lütfən. Məncə qapataq. Oldu, çox sağ olun, təşəkkür edirəm. Yəni məntiqə bax, adam bir ay sonra gələcəm deyir. Hələ gələcək, gəlməyəcək bəlli deyil. Elçinə zəhmət olmasa. Gələcək, gəlməyəcək bəlli deyil. Bir ay ərzində biz bir-birimizi tanıyaq. Efirə çıxmağa utanıram. Sən efirə çıxandan evlənmək istəyirsən. Sonra birdən məsəl üçün heç alınmasa, mən bir ay belə pis çıxmasam, o da bir vaxtdır. Mən vaxtımı, bəli, mən bir ay oturub boşuna gözləyəcəm. O da bəlkə daha yaxşı, normal, cəsarəti olan bir insan çıxacaq və mən bəlkə onu itirmiş olacam. Niyə də yox? Nəyə görə oturub gözləmək? Salam əleykum, mən özümü göstərmirəm. Mən burada işləyirəm. Mən belə yarımçıq sifətlə. Yəni nə əlaqəsi var? Bir şeydirsə, onda heç evlənməyin də, heç kəs evlənməz. Bir də yenidən o Ərdəbildən olan insanı qoşmaq istəyirik ki, inşaatçı olan Ərdəbildən danışan bəyi. O yarım qaldı. İnternet kəsildi, ona görə biz onu danışdıra bilmədik. İndi onu qoşacağıq təkrar efirə. Davud bəy, bir xanıma salam söyləyəcəksinizmi? Xoş gəldin deyəcəksinizmi? Xoş gəlir, saha gəlir. Düzgün yerə gəlir. Düzgün adama mı gəlibdi? Yəni o da var. Mən deməyim, onu efir qarşısında oturan insanlar deyəcək. Uşaqlar, hazırlayın suallarınızı. Sualları, baltalayın getsin Davudu. Davay, baltalayın. Getdik. Eşidirəm, hər kəs sözünü deyə bilər, ürəyindən nə keçir, hamısına hazıram. Xanıma Davudla bağlı deyəcəkləriniz. Davudla bağlı xanıma deyəcəkləriniz ki, hansı ki bilmir. Hərə bir cümlə desin, hə. Siz buradasınız? Hə. Uzman, danışın, xahiş edirəm sizdən. Hə, götür Rəşid. Xanıma bir şey soruşmaq istəyirəm. Davud bəyin hansı cəhətlərini bəyənərək bura gəldiniz, məsələn? Salam olsun hər kəsə. Zaur bəy sizə. Yaxın saxla mikrofonu. Sən belə də yaxın. Salam olsun hər kəsə. Zaur bəy, xüsusən sizə salamlar, ekspert nümayəndələrinə salamlar, iştirakçılara və eyni zamanda bütün müsəlmanlara salamlar olsun. Ramazan ayları mübarək olsun. Maşallah, yox, Davud kimi başladı bu məsələyə. Yəni ki, ilk uyğunluq gəldi. Salam olsun millətə, xalqa, Davud belə başlayaq Mehriban. Yəni belə başladınsa, sən də belə başladınsa. Xalqın çörəyini yeyir. Bəli, hamımız. Davud bəy haqqında xanım sizin verdiyiniz sualın cavabı olaraq deyə bilərəm ki, Davud bəy zahiri görünüşdən xoş görünüşü var. Səliqəsi tam normaldır. Eyni zamanda düzdür, mən mömin deyiləm, amma əlhəmdülillah müsəlmanam. Bir cəhətdə dediyi söz xoşuma gəlmişdi ki, dedi ki, mən nə içmirəm, nə narkotika məndə yoxdur, nə qumarla əlaqəm yoxdur. Yəni, bir bəydə də bu üç cəhət əsasdır mənim üçün. Yəni, bunları əsas tutmuşam. Münəvvər xanım, xanıma verəcəyiniz sualı eşidək. Xanım, xoş gəlmişsiniz. Xoş gördük. İnanırsınızmı ki, Davud bəylə sona kimi xoşbəxt olacaqsınız? Aha! Biz gələcəyə heç vaxt təminat verə bilmərik. Allahın qədəri qisməti var. Niyə belə bir sual verdi ki, Münəvvər xanım? Maraqlıdır. Çünki Davud Azərbaycanda məşhur sima olub. Aha. Bir də çox hara